Azərbaycanda bütün dinlərə məxsus tarixi dini, eləcə də mədəni abidələrə qayğı və diqqətlə yanaşılır. Vurğulanmalıdır ki, 1993-cü ildən xalqın təkidli tələbi ilə hakimiyyətə qayıdan Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu və milli dini tolerantlığı özündə əks etdirən siyasi kurs bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam və inkişaf etdirilir. Ölkə başçısının dini dəyərlərə, o cümlədən məscidlərin tikintisinə, bərpasına qayğısı, işğaldan azad olmuş ərazilərə səfərləri zamanı məscidləri ziyarəti Azərbaycanda din siyasətinin hansı səviyyədə olduğunu nümayiş etdirir. Eyni zamanda Ulu Öndər Heydər Əliyevin Azərbaycanda dini fəaliyyət sahəsində gördüyü ən mühüm işlərdən biri də İslam dünyasının önəmli ziyarətgahlarından olan Bibiheybət məscidinin yenidən qurulması, tikilməsi və bərpasıdır. Ən qısa müddətdə bu bərpa olundu. Eyni zamanda Ulu Öndər Heydər Əliyev hakimiyyəti illərində Məkkəyə səfər etdi. Burada ziyarətdə oldu və eyni zamanda onu cənab prezidentdə müşahidə edirdi. Və biz bu dövrdə də Ulu Öndər Heydər Əliyevdən sonra cənab prezident İlham Əliyevin bu siyasəti uğurla davam etdirdiyinin şahid olduq. Son illər Azərbaycanda yüzlərlə məscidlər inşa olunub, bərpa olunubdur. Azərbaycan müstəqilliyini əldə etdikdən sonra ölkəmizdə cəmi 18 məscid var idisə, bugün bu məscidlərin sayı 2200-dən artıqdır. Və eyni zamanda onu xüsusi qeyd etmək lazımdır ki, torpaqlarımız işğaldan azad olunduqdan sonra cənab prezidentin ən çox önəm verdiyi və xüsusi həssaslıqla, diqqətlə yanaşdığı məsələlərdən biri də işğaldan azad olunmuş ərazilərdə məscidlərin bərpasıdır və inşasıdır. Baxın, bugün uzun illər erməni işğalında qalan, barbarcasına, vəhşicəsinə dağıdılan məscidlərimiz dövlətimiz tərəfindən xüsusi diqqət və qayğı ilə əhatə olunubdur və bugün ən yüksək səviyyədə burada bərpa və quruculuq işləri həyata keçirilir. Eyni zamanda Heydər Əliyev Fondunun fəaliyyətində də milli mənəvi dəyərlərimizə, tarix və mədəniyyətimizə, məscidlərdə görülən işlərə qayğı və diqqəti görürük. Azərbaycan bu aspektdən dünyanın bir çox dövlət və cəmiyyətlərinə nümunə ola biləcək bir ölkədir. Xalqımızın öz tarixi köklərinə bağlılığı, milli mənəvi dəyərlərinə sadiq olması respublikamızın mövcud xətt üzrə dövlət siyasəti ilə tam bir vəhdət təşkil etməkdədir. Cəmiyyətimizdə həm dini, həm də bəşəri dəyərlərə eyni ölçüdə önəm verilir. Bugün də ölkəmizdə İslam ənənələrinə sadiq, müsəlman ölkələri ilə əlaqələr, İslam əməkdaşlıq çərçivəsi, təşkilatı çərçivəsində fəaliyyət öz nasıl şəkildə göstərir. Yəni bugün Azərbaycanın bu töhfəsi, bu addımları da dünya dövlətləri tərəfindən çox yüksək bir formada qiymətləndirilir. Bugün biz onu qeyd etməliyik ki, Azərbaycan dinlərarası dialoq, multikulturalizm, bir-birinə hörmət müstəvisində də dünyanın əksər ölkələrindən seçilir. Bugün bizim dövlətimizdə müxtəlif dinlərin, müxtəlif xalqların nümayəndələri sülh və qarşılıqlı anlaşma şəraitində yaşayırlar, bir-birinə hörmət edirlər və bu da Azərbaycanın tarix boyu əldə etdiyi ən böyük uğurlardandır. Əlbəttə burada dövlət həyata keçirdiyi siyasət də mühüm rol oynayır. Eyni zamanda xalqımızın tarix boyu əldə etdiyi tarixi təcrübənin də bu məsələdə xüsusi rolu var. Davamlı olaraq həm region dövlətləri, həm dünyanın ayrı-ayrı yerlərindən Azərbaycandakı dini mühitə müdaxilələr açıq-aydın hiss olunur. Yəni burada söhbət dini durumu gərginləşdirmək, ölkəmizdəki müxtəlif dinlər, xalqlar arasında qarşı durma yaratmaq meyillərini də biz açıq-aydın görürük. Əlbəttə bu da ölkəmizdəki dini duruma zaman-zaman ciddi təsirlərini göstərir. Amma dövlətin həyata keçirdiyi siyasət nəticəsində bu prosesin qarşısının alınması üçün də çox mühüm işlər görülür və bu da bu sabitliyin qorunmasına,
təmin olmasına öz tövbəsini verir. Bu komponentlər ölkəmizdə dini təhlükəsizliyin, eləcə də multikultural təhlükəsizliyin qarantı rolunu oynayır. Cəmiyyətimizin belə möhkəm dayaqlar üzərində dayanması da onun gələcək inkişafının sürətli və dinamik olacağından xəbər verir.